Fürdə Telegram.com-un 15:00-a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Azərbaycan ordusunun əsgəri şəhid oldu. Cənubi Qafqaz üçün qorxunç proqnoz açıqlandı. Xalq artisti Eldar Quliyev vəfat etdi. Rusiya abışın həmləsinin qarşısını aldı. Paşin yandan Azərbaycan və Türkiyə ilə bağlı şok açıqlama. Azərbaycan ordusunun aprelin 4-də Tərtər rayonunun Suquvişan kəndi istiqamətində minaya düşən əsgəri Bayramov İlkin Bayramoğlu şəhid olub. Telegraf.com.az xəbərinə görə, hadisə nəticəsində ağır yaralanaraq komaya düşən həzbiqulluqçu bu gün vəciz aldığı xəstəxanada vəfat edib. Mərhum Ağstafa rayonunun Pirli kəndinin qədisanlığında dəfn ediləcək. Qeyd edək ki, Bayramov Ağstafa rayonunun Pirli kəndində anadan olub. O, Vətən mühafizəsində iştirak edib. Prezident İlham Əliyev vin ötən ilin dekabrın 30-unda imzaladığı sənəncamla həlbi xidmətlədə görə medal ilə təltif edilib. Keçtez vaxtilə Spitakda olduğu kimi Qafqazda eyni gücdə zəlzələ baş verəcək. Bunu Rusiya Elmlər Akademiyasının Zəlzələ proqnozlaşdırma və Diaziat geofizikası institutunun direktoru Fyodor Şyabalin deyib. Rusiyalı elm adamı Qafqazın əhalinin sıx məskunlaşdığı bölgə olduğunu bildirib. Stat. Sıx məskunlaşmış əhali və boş ərazilərin olmaması Qafqazı digə zəlzələyə meylli bölgələrdən fərqləndirən budur. Qafqaz xüsusi bölgədir. Əhali burada sıx məskunlaşıb. Hər hansı güclü zəlzələ bəzi yaşayış məntəqələrini vuracaq. Keç test bitaqda olduğu kimi eyni gücdə zəlzələ olacaq. Statın sonu. Zəlzələnin proqnozlaşdırılması ehtimalına gəlincə, mütəxəssis təəssüf hissi ilə qeyd edib ki, bunu əvvəlcədən bilməyin hələlik etibarlı yolları yoxdur. Azərbaycanın xalq artisti, tanınmış kino rejissor və ssenarist Eldad Quliyev 80 yaşında vəfat edib. Bu barədə Azərbaycan Respublikası Kinematoqrafçılar İttifaqının mətbuat xidmətinin rəhbəri Əli Vəliyev məlumat verib. O bildirib ki, xalq artisti bu gün səhər dünyasını dəyişib. Rusiya'nın MiG-31 qırıcıcısı Kamçatka yaxınlığında ölkə sərhədinə yaxınlaşan Abışın kəşfiyyat təyyarəsinin qarşısını alıb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Nazirlik radarların Sakit Okean üzərində bir hava hədəfini aşkarladığını bildirib. Stat. MiG-31 qırıcıcısı onu müəyyənləşdirmək və müşahidə etmək üçün Kamçatkadaki ayda durumdan havaya qalxıb. Qırıcı qrupu hava hədəfinin Abış hava hücum təyyarələrinin Il-76 strategik kəşfiyyat təyyarəsi olduğunu müəyyən edib. Statın Xarici təyyarənin Rusiya sərhədindən geri döndərilməsindən sonra Miq 31 hava limanına qayıdıb. Rusiya müdafiə nazirliyinin aprelinin əvvəlində də ABŞ-ın RC-135 kəşfiyyat təyyarəsinin Sakit Okean üzərində qarşısının alınması və müşahidə edilməsi ilə bağlı video yayımlamışdı. Nikol Paşinyan Qaraqabğ və Ermənistan sakinlərininə yalnız Azərbaycanlılar və Türklərlə parlaq gələcək vədidir. Bu barədə Ermənistanda nəşr olunan Pravda qəzetli yazır. Nəşir Ermənistan baş nazirinin Azərbaycan və Türkiyə ilə yaxınlaşmaq səylərinə diqqət çəkib. Stat. Gedişat Ermənistan və Qaraqabğ-ın gələcəyinin Türklərin yanında və Türklərin hesabına olacağını göstərir. Ermənistandan köçün mənfi tarazlığı da bunu göstərir. Ölkədən gedənlərin sayından da başa düşülür ki, bu gələcək qurulma Əvvəl Ermənistanda heç bir erməni olmayacaq. Statın sonu. Qəzet son 1 ayda Ermənistandan xarici ölkələrdə üz tutanların sayının kəskin şəkildə artdığını yazır. Stat. Yayımlandıran statistik məlumatlara görə yalnız bu ilin mart ayında Zvartnots və Şirak hava limanlarından 74197 sərnişin yola düşüb 42283 vətəndaş isə qayıdıb. Mart ayında gediş-gəliş arasındakı fərq 31914 nəfərdir. Statın sonu.